Türkiyəli məşhur aparıcı Gilay Kəmərqan xərçənginə yoluxub. Big Az Türkiyə mətbuatına istinadən xəbər verir ki, ilik nəqli olunan aparıcı müalicəsinin ikinci hissəsinə başlayıb. O, bununla bağlı sosial media hesabında paylaşım edib. Hər kəsə salam, birinci müalicəm bitdi, biraz rahatlaşdım. İndi əsas müalicəyə başlayırıq. Qorxunun yerini ümid və həyəcan tutur yavaş-yavaş. İndi daha gözəl enerjiyə ehtiyacım var. Məni sevən hər kəsdən detal soruşmadan, yormadan sadəcə ağlınıza gəldikcə yaxşı şeylər arzu etməyinizi xahiş edirəm. O zaman dua şou başlasın.